Mən iş adamıyam. İrəli addımlamağa, yüksək nailiyyətlər əldə etməyə çalışıram. Bütün bunlar daim məni düşündürür. Yalnız bir şey haqda narahat deyiləm. Bu, Baxel Gold mobil rabitəsidir. O, mənim və komandamın bütün tələblərinə cavab verir. Hətta onun ən kiçik nümayəndəsinin belə. Ulduz 5556 nömrəsini yığın və sərfəli tarif təklifi alın. Baxel Gold, etibarlı biznes tərəfdaşı.